Ama yok. Bence herkese bilirsiniz bu program bu pandemiye bana onu öğretti ki bir daha hiç vakit hiç kimi kınamak olmaz. Hiç vakit. Ben hiç kimi kınayabilmirəm. Kınayabilmirəm de. Bak bundan qabaq bir itkinimiz tapıldı. Ben onu necə kınayım? Belki elə hadisə baş verib ki adamın evində. Ben necə deyə bilərəm? İnsanlar neçə dəfələrlə özümüz burada şahid olmuşuq ki, insan en sevdiği balasına belə bir də görürsən ki, elə bir həddə çatırsan ki də, insan beynidir də. Bu program deyil ki. İnsanın beyni çönə bilər, insanın psixikası pozula bilər. Emosiyalar. Yox, beyin pozula bilər də. Anidən affekt vəziyyəti yaşaya bilər. Hətta övladına qarşı da elə bir münasibət göstərə bilər. Biri var düşünərək addım atmaq. Biri də var ki, düşünmədən atılmış addımlar. Mən nə bilim ki, İbrahimin taleyində, həyatında nə baş verib, o nə yaşayıb ki, o evdən, hər kəsdən dönüb. Mən ona necə üstünə getmək olar? İnsan bəzən, zahur mənim, qaçış eləyəndə, hardansa qaçanda, o insandan qaçmır. O yaşadığı şey lərdən qaçmağa çalışır çox zaman. Yaşadığı şəraitdən, mikrofonu qaçır. Qızları anasına zəng vurdu ki, bəs xalama, bəs sonra deməyəsiniz ki, bacım rəhmətə gedib, mənə niyə xəbər verməmişsiniz? Aha. Daha da agresiv danışıb, telefonu bağladı, ölüb cəhənnəmə belə bir... Yenə də biz, indi xanımın sözünə gətirirəm ki, yenə də biz xalamızdan barışdıq. Yenə də barışdıq, dedi Qeybiya. İnsan nə qədər barışdıq, da içimizdə çin qaldı qalmağına. Yox, amma həmin anda nə baş verir? Bax, indi məsələn, sən taleyini danışsan, cəmaat bəziləri, insanlar deyəcək ki, siz görürsünüz, bəzən bizdə burada... Qınağa çəkilir. Bəli. Çox qınanılıb da insanlar. Və məsələn, çoxu səni bəlkə qınaya bilər ki, bəsən iki balanı necə qoydu, ölərdin, amma buraxmazdın deyəcəklər. Amma gəlib mənim 20 yaşayan olan olsa, bəlkə də bilən olsa... Bax, ona görə də gərək qınamayasın insanı. Mən nə bilim ki, yad bir ölkədə, nə olsa, o dili başa düşmək də olmur. Bilirəm o dili. Sadə hal-hazırda da danışa bilirəm. Bəlkə elə türkmən dilində qızlarına müraciət eləyəsən? Türkmən dilində müraciət eləyə bilərəm. Qızlarım, qayrət edin. Mən ecəniz sizi axtarıya. Mən sizi çox gözləyən. Mən sizi atmamışam. Qayrət edin. Mənim səsimə səs verin. Polyamı. Mən illərdir sizi axtarıram. Çox xahiş eləyirəm ki, mənim səsimə səs verin. Mənim heç bir günahım yoxdur. Bilirəm, indi böyümüsünüz, böyük qız olmuşsunuz. Amma çox xahiş eləyirəm sizdən, qurban olum, ölüm qabağınızda. Heç bir günahım yoxdur mənim, heç bir. Sizin babanız aparıb sizi qoyubdur internata. Mən qoymamışam. Qardaşınızı gətirə bildim, sizi gətirə bilmədim, qurban olub sizə. Səsimə səs verin, üz-üzə görüşək, sizə hər cür talihimi danışım sizə. Sənin qızların Azərbaycanca bilirmi? Yox, Azərbaycanca bilmir. Sən də bacardığın qədər danışdın? Hə, mən bacardığım qədər, çox 2 illər olubdu orada. Deməli, sən ailə qurdun, sən Türkmənistana getdin, çıxdın bacıngilə. Mən elə bil ki, anamın... Evindən çıxdım, aeroporta gedəndə bir qadınla rastlaşdıq. Mənə kömək elədi, mənim pulum çatmadı, samolyotə pul. Qadın da mənim arxamda olubdu. Görüb mənim pulum çatmır, mən çəkildim qırağı, oturdum. O biletini alıb mənim yanıma yaxınlaşdı ki, mən də şəkillə gedirəm bacımın yanına. O vaxtı da az yaxşım var, təzə pasaportu, o vaxt SSR vaxtında təzə almışdım, bir ay olmuşdu pasaportu aldığıma. Xanım gəldi ki, bəs hara gedirsən, mən də ona Azərbaycanca danışdım ki, bəs şəkillərlə bura gedirəm. Onlar da baxıblar ki, mən başı boş adamım da, bu şəkillərlə harasa Türkmənistana gedir. Məndən çox xəbər aldım. Azərbaycanda aeroportda yoxsa Türkmənistanda? Bəl, bəl, yox, Azərbaycanda aeroportda. Onlar qeyri-milləti idi yoxsa? Onlar, hə, o vaxtı onlar deyən qızıl aparırdı, qız aparırdılar. Belə bir şeylərlə özdə... Neçənci il idi bu təxminən? Rus dövründə olubdu bu. Neçənci ildə? Sovetlərdə? O vaxtı mən Salyani kazarmada müharibə olanda mən orada olmuşam, anam rəhmətliklə bir yerdə. O SSR vaxtında olubdu, Rus vaxtında. Rusun pasportu var idi, qırmızı. Neçənci il idi təxminən? Yalan deyərəm. 90-cı illər idi? Hə, olar. Mənim bu saat 74 doğumluyam. 47 yaşım var. 47-48-in içindəyəm.
o vaxtı. Mənim o xüyfi yazmağım yoxdur. Onda bir 17 yaşın olardı sən gedəndə. 16-17 yaşım olubdu, bəli. Pasportu nə vaxt, o vaxtda SSR vaxtında neçə yaşında alırdılar pasportu? Qız nə bilim, mən SSR vaxtında 10 il yaşamışam. Ona görə, hə. Ona görə tam... 18-də verirdilər də. Hə. 16-də mi, 18-də mi? 16-17 yaşlarında verirdilər. Yaş ki biz almadık, heç bizə düşmədi. Valla. Elə ondan sonra xanım mənə köməkliyə elədi, məni özüylə apardı gecə samolyotu ilə getdik. Bax, səni anan göndərirdi buradan. Yox, anam məni göndərməyirdi. Sən öz başından gedirdin. Bəli, mən öz başımdan, elə bir evdə də həyatımdan bezmişdim. Aha. Atalıq əlindən bezmişdim. Aha. Atalığın uşaqlarından bezmişdim. Sən tək qalmışdın orada? Təhqir olurdum hər dəqiqə onların uşaqlarına görə. Bacılığım, qardaşlığıma görə təhqir olurdu. Siz doğma iki bacısınız da? Biz doğma bu saat hal-hazırda Türkmənistandadır böyük bacım, məndən böyük bacım. İki bacısınız? Bəli, bəli. İndi bir də mənə balaca. O Türkmənistanın harasındadır? Türkmənistanın o Kalxoz kəndindədir. Kalxoz kəndi, hansı bəli, şəhəridir, hansı vilayətdir? Aşqabadın Kalxoz kəndidir. Aşqabadda? Bəli, Aşqabadda Kalxoz kəndidir. Amma mənim qızlarım da hal-hazırda bu... Tamam, 10 bin... qaydaq təyyariyə, deməli, təyyariyə mindin. Mənə köməkliyə edir. Aha. Mənim pulumu düzəldi, bilet alır, yan-yana oturub gedirik. Aha. Axşam düşürük, deyir gəl gedək bizə. Sənib suadı, mən sahə heç bir şey köməkliyə edə bilmərəm. Köməkliyə edə bilmərəm deyib, məni özü ilə evinə aparır, pasportumu alır, pal-paltarlarımı alır əlimdən, mənə başlayır. Təzik göstərməyə ki... Qadın. Bəli. Sən ya mənim bu düşdüyüm üzr istəyirəm, yollara düşməlisiniz, ya da ki sənə ərə verəcəyik. Mən də fikirləşdim ki, bunun əlinə necə qaçım? Dördüncü etaj, balkona baxıram, aşağı baxıram, özümü atsam, kim güya mənə yiyə çıxacaq? Heyli ondan sonra... Ərə mi getdin? Mən məcbur qaldım. Ona hə dedim, bu yolu hə dedim ki, bəlkə gedərəmsə, həyət evdirsə. Dedim, mən ondan soruşdum, bina evində mi qalır, həyət evində mi? Dedi, həyət evində, kənddə qalır. Elə bir Aşqabadın kəndi var, Büzməyin şəhəri. 40-qıllıq Büzməyin şəhəri. Oğlan elə bir ikinci səfər ailə qurub, yoldaşım, rəhmətlik yoldaşım. 40 günlükdə onlar da evinə gedəndən sonra narkoman imiş. Gəlini gedib döyüb. Qızı qaytarıqla. Bu, həmin qadına deyibdir ki, bəs belə bir qadın düşsə, mənim üçün gətir gini. Aha. Bunu ki, həmin o qadın... O illər buna belə təəccüblə qulaq asmıram. Niyə? Həm də inanaraq qulaq asıram. Niyə? Çünki biz həmin illərlə bağlı araşdırma eləyəndə görürük ki, çox xanımlar Azərbaycandan Türkmənistana satılıblar, ərə gediblər. Yəni, o dönəmlərdə belə paromla, gəmi ilə daha çox aparırmışlar. Bəli, bəli. Yəni ki, belə burada saxta sənədlər düzəldib, gəmi vasitəsi ilə keçirilmişlər. Və bizim nə qədər elə qadınlarımız var ki, orada ailə həyatı qurublar, böyük çətinliklər çəkiblər. Hal-hazırda mənim kənddə yaşadığım yerdə çox elə Azərbaycan qadınları var. Çox elə xanımlar var və heç bir, belə deyək də, hüquqi vətəndaş da olmayıblar ha, Türkmənistanda. Hüquqi vətəndaşa da çəkmək. Sadəcə olaraq başqa-başqa yerlərdə, mən bunu hamısını şamil eləmirəm, amma bizim araşdırmalarımızın böyük hamısının kökündə o dayanıb ki, bu qadınlar ora gedib, qul kimi... Sadəcə ora, sən burada oturacaqsan, bu uşaqları doğacaqsan, saxlayacaqsan, əks tərdirdə başına başqa-başqa işlər gətiriləcək. Yəni, ona görə dediklərinizə inanıram. Elə ondan sonra da mən bu hə dediyimə görə həmin gecəsi oğlanı çağırdılar. Necə oldusa çağırdılar. Çağırdılar, gəldilər, oturdular, baxdılar, dedilər, bəli, razılıq verdi. Mənə dedilər, razısan, mən durdum, qadın mənə itələdi ki, hə dedi, ya yox, bir gecəliyin var sənin. Dedim, hə, yaxşı, hə. Hə, getdilər onlar səhərsi 2-3 maşınla paltararım, onların dəbinə girdim, daha doğrusu, uzun paltar. Yəni, bir gecənin içərisində getdin, gələn oldu. Bəli, dəblərimi dəyişdilər, paltar geyindirdilər. İnsan taliyyə necə dəyişib, təsəvvür edirsiniz? Ailədə baş verən problemlər gör, insan aparıb hara çıxardı. Dəhşətdir, faciədir bu. Böyük faciədir. Həqiqətən. Ondan sonra da heylə getdim ki, toy, hər şey. Hazır. İki gün dalbadalına toy elədilər. Neçə il ailələ oldunuz o adamla? 12 il. 12 il, 3 övladınız oldu. Bəli, 12 il. Narkoman idi, narkotik aldı. Mən sonra bildim ki, işdən keçəndən sonra üzr istəyirəm. Sonra bildim ki, narkomandır.
Onun 17 yaşı olub, yoldaşının neçə yaşı var? Yoldaşım məndən 12 yaş böyük olub. 12 yaş böyük? Bəli. Onun əvvəlki övladları var idi mi ailəsində? Yox, heç bir uşaq olmadı. Heç bir uşaq olmamışdı. Yox, yox. 12 il yaşadığınız sonra rəhmətə getdi, intihar elədi. Bəli, özünü astı öldürdü. Üzə iğnəyə başlamışdı. Axırıncı üzə iğnəsində tab gətirə bilmədi. İntihar elədi? İntihar elədi özünü. İntihar, necə intihar elədi? Uşaqları götürür, aparır, verir atasına ki, mən də işə gedirəm. Mən tekstil fabrikada işləyirdim. Siz? Bəli, tekstil fabrikada işləyirdim Türkiyənin. Orada tekstil fabrika var idi. Gecə ismeyini, bir ay birinci ismeyim, bir ayda gecə ismeyini. Mən gecə ismeyini işləyirdim. Özü məni özəliyinlə apardı, yola saldı. Heç vaxtı məni yola salan adam olmayıbdı. Bilmirəm nə olmuşdu ona. Gəldi, fabrika apardı, yola saldı. Dolmuş avtobusa. Avtobusa. Məzə götürüb gətirən avtobus var. Aha. Şirkət var. Məni düz apardı, amin avtobusa mindirib yola saldı. Mən gecə ismini işləyirdim. Səhəri gəldim, Asiya xanım var idi bizim başımızın üstündə duran. Türk bir bayan idi. Qadın dedi ki, Mehriban xanım, nə olar, lütfən dedi. Sənin yerinə qadın gəlməyibdi, sən məsai çalış bir də. Aha. Dedim, baş üstə, problem yoxdur, mənə də pul lazımdır. Ərim narkomandı, uşaqlar da, üç dənə də uşaq acdı. Məcburam, işləmir, eləmir. Məsaiyə çıxdın? Problem yoxdur. Çıxdın məsaiyə? Bəli, məsaiyə çıxdım, saat 5-ə qədər məsaimi işlədim. Səhərə yaxın? Yox, səhərə yaxın gün ortaya. Axşam 5-ə qədər məsaimi işlədim. Elə bir səhər mən evə qayıtmalıydım. Mənim dayandırdı Asiya xanım ki, axşam 5-ə qədər işləyək. Heyli ondan sonra mən avtobusa dolmuşam, mindim. Asiya xanım mənə hörmət elədi. Bilirdi ki, mənim ərim narkoman idi. Mən onunla çox səmimiyyətimiz var idi. Uşağıma pal-paltar da verirdi. Apar günə geyindi. Gəldin, döndün evə? Hə, gəldim, döndüm. Yox, bazara döndüm ki, uşaqlara bir bazarlıq eləyim. Gördüm, qardaşının uşaqları nəsə alır. Başında da papaq. Adı da Meylisdir. Ha, bunlar mənə belə dedilər. Gəlincə, nə mi deyən? Dedim, heç bir şey, sən nə mi deyən? Dedim, neynirsən burada? Dedim, bazarlıq eləyirəm. O qaynın idi səni? Hə, qaynımın, elə bir mənim yoldaşımın, qardaşının oğluydu. Aha. O da xurma zad almağa gəlibdi. Aha. Mənim xəbərim yox. Səhər tezdən nə deməli, axşam yoldaşım özünü asıb öldürüb. Aha. Zəng olunubdu. Uşaqlar evdə mi olmuşdu? Hə, uşaqların üçünü gətirib atasına veribdi ki, al bu uşaqlara bax, mən də işə gedirəm. Gəlibdi dükanın içində, özünü tualetin içindən asıbdı. Səhər tezdənən dükançı içəri girəndə deyib, bir tualetə girim, çıxım, sonra qapını açıb. Görüb ki, adam asılı verdi. Görüb, adam asılı, bunu da burada ürəyə gedibdi. Aha. Ürəyə gedəndə darvaza da açıqdı, pekarın yeri var orada. Dalıcanda işçisi gəlibdi, baxıb, buy, bunlar hamısı düzülüb yan-yana. Görübdü ki, Rızadır, tanıyırlar da, biz orada qarol işləyirik. Balaca bir daxmada qarol işləyirik. İşləyir deyəndə oranın qarolçuluğu yoxdur, evi zadı satıb iflas olmuşuq vabşin. Atası da bir dükanda. Tamam, deməli uşaqları ondan sonra sənə vermədilər? Yox, ondan sonra uşaqları mənə vermədilər. Necə vermədilər? Mən gəldim, mənə pul yığdılar. Mən üçünü, yedisinin pulunu qaynatama verdim, bilmirəm. O vaxtda indi buranın pulu ilə hesablasam. Tamam, onlar önəmli deyil, onlardan keçək, o önəmli deyil. Bir oğlunu götürdün, qaçdın Azərbaycan. Yox, necə oldu? Üçünü də verdim. Necə verdim? Özlərinə. Mənə dedilər ki, mənə 5 gün, bir həftə mənə evinin yarısını verdilər. Qaynatam gil. Dedi, burada qalasın. Dedim, problem yoxdur. Amma mənə bir otaq verin, dedim. Mən uşaqlarımın ağzını bağlayım. Mən çox üzr istəyirəm, Mehriban. Mən çox üzr istəyirəm. Bizim Moskva ilə bir bağlantımız olmalı. Proqramımız bitir. Sabah davam eləyəcək inşallah. Türkmənistandan bir zəng gəldi ya.